Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Rusiyanın baytarlıq və fitosanitar nəzarəti üzrə federal xidməti dekabrın 10-dan etibarən Azərbaycandan Rusiyaya pomidor və alma idxalını qadağan etdiyini açıqlayıb. Rosel Xaznadzor bu qərarını idxal olunan məhsullarda Cənubi Amerika pomidor güvəsi və şərq alma qurdaşkarlanması ilə izah edir. Qurumun açıqlamasında qeyd olunur ki, bu baxımdan fitosanitar vəziyyəti qorumaq, bu zərər vericilərin Rusiya Federasiyası ərazisinə gətirilməsinin və yayılmasının qarşısını almaq üçün Rosel Xaznadzor 10 dekabr 2020-ci ildən etibarən Rusiyaya Azərbaycandan pomidor və alma idxalını qadağan etmək məcburiyyətində qalır. Rusiya bazarı Azərbaycan üçün qeyri-neft məhsullarının əsas ixrac bazardır. Bu bazara göndərilən kənd təsərrüfatı məhsulları arasında pomidor və alma xüsusi yer tutur. Azərbaycan iş adamları Rusiya bazarında pomidorun tədarük həcminə görə birinci yerdədir. Hesablamalara görə Rusiya bazarına pomidor ixracı il ərzində ölkəyə 150 milyon ABŞ dollarından çox gəlir gətirir. İqtisadçı Quba Dibadoğlu isə hesab edir ki, Rusiyanın bu qərarı Azərbaycanda keçiriləcək paradla bağlıdır. Çünki Azərbaycan ordusu tərəfindən qənimət kimi ələ keçirilən hərbi texnika yalnız Rusiya istehsalıdır və paradda da Rusiya hərbi sənayesi kompleksinin istehsal etdiyi hərbi texnikalar nümayiş etdiriləcək və bu da Rusiya hərbi sənayesi kompleksini nüfuzdan salır. Rusiya kənd təsərrüfatı mallarının idxalını təkcə Azərbaycana deyil, Ermənistana da qadağan etdi. Belə ki, dekabrın 14-dən Rosel Xadnazor Ermənistanın Armavir bölgəsindən Rusiyaya pomidor və biber idxalını qadağan edib. Buna səbəb məhsullarda mozaika virusunun aşkarlanmasıdır. Rosel Xaznazor virusun aşkarlanmasından sonra bu il dekabrın 14-dən etibarən Ermənistanın Armavir bölgəsindən Rusiyaya pomidor və biber idxalının qadağan edilməsinin zəruri olduğunu deyib. Azərbaycan polisi Kəlbəcərdə postlar qurub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə noyabrın 25-də işğaldan azad edilən Kəlbəcər rayonunda Ali Baş Komandanın fərmanı uyğun olaraq komendant rejimi elan edilib və Daxili İşlər Nazirliyinin əmri ilə rayon polis şöbəsinin rəisi polis polkovnik leytinantı Xaxverdi Əkbərov rayonun komendantı təyin olunub. Rayon polis idarəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları rayonun giriş çıxışlarında, o cümlədən rayon daxilində polis postları quraraq komendant rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət edirlər. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi general polkovnik Əli Nağıyev işğaldan azad olunmuş Kəlbəcər və Laçın rayonlarında xidməti zəmiyyətdə olub. General polkovnik Azərbaycan əskərləri ilə söhbət edərək onların problemləri ilə maraqlanıb. DTX-nın yaxın zamanlarda fəaliyyətə başlayacaq yerli şöbələrinin məsələlərini müzakirə edib və Rusiya sülh məramlarına rəhbərlik edən general leytinant Rüstəm Muradovla görüşüb. Sabah dekabrın 10-da Vətən müharibəsində qələbəyə həsr olunan hərbi parad keçiriləcək. Azadlıq meydanında keçiriləcək hərbi paradda 3000 nəfərdən çox şəxsi heyət, 150-yə dək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilən müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş olunacaq. Paradda həmçinin Türkiyə Silahlı Qüvvələrinin hərbiçiləri də iştirak edəcək. Parad vaxtı Vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçirilən hərbi qənimətlərin də bir hissəsi nümayiş olunacaq. Sabah keçiriləcək hərbi paradda Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da iştirak edəcək. Prezident Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri zamanı Türkiyə ilə Azərbaycan arasında media sahəsində strateji əməkdaşlıq memorandumu imzalanacaq. Bu barədə Türkiyə Rabitə Nazirliyi məlumat yayıb. Bildirilib ki, memoranduma Prezidentlər İlham Əliyev və Rəcəb Tayyip Erdoğanın nəzarətində Türkiyənin Rabitə Naziri Prezident Administrasiyasının İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Fəxrəddin Altun və Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev imza atacaq. İki ölkənin mövcud
dostluq münasibətlərini gücləndirmək və media sahəsində əməkdaşlığı genişləndirmək məqsədi ilə ortaq media platforması yaradılacaq. Platforma çərçivəsində sağlam mətbuat münasibətlərinin formalaşması üçün media sahəsində bilgi, təcrübə, mənbələr paylaşılacaq. İki ölkənin media sahəsində fəaliyyət göstərən rəsmi qurumları ortaq işlər həyata keçirəcək. Beynəlxalq aləmdə rast gəlinən dezinformasiyalarla mübarizə və dünya ictimaiyyətini düzgün məlumatlandırmaq üçün birlikdə işləyəcək platforma vasitəsilə televiziya, kino sahələrində ortaq işlər görüləcək. Həmçinin fərqli media və sektor nümayəndələri ilə ortaqlıqlar qurulacaq. Peşə təhsili, mübadilə proqramları təşkil ediləcək. İki ölkənin fikir liderləri arasında əlaqə körpüsü qurulacaq. Memorandumdan sonra 3 ay ərzində ortaq media platformasının həyata keçirilməsi üçün ətraflı hədəf yönlü plan hazırlamaq üçün ortaq işçi komissiyası təyin ediləcək. Azərbaycan-Türkiyə qarşı komissiyası iki ölkədə növbəli olaraq müntəzəm iclaslar keçirəcək. Komissiya platformanın maliyyələşdirilməsi və qrafiki daxil olmaqla ətraflı planı yaradıqdan sonra 3 ay ərzində iki ölkənin səlahiyyətlərinə təqdim ediləcək. Nazirlər Kabinetinin qərarına əsasən sərtləşdirilmiş karantin rejimi ilə əlaqədar 600 min nəfərə yenidən 190 manat dəyərində bir dəfəlik ödəmə təyin olunacaq. Yardım alacaq şəxslər daha öncəki sərtləşdirilmiş karantin ərəfəsində qeydiyyatdan keçmiş vətəndaşlar olacaq. Maraqlıdır, ötən müddət ərzində həmin 600 min nəfər içərisində işləyən və işləməyən vətəndaşlarımız varmı? Belə olan halda qeydiyyat sisteminin yenidən işə salınması məqbuldurmu? Məsələyə münasibət bildirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talbov deyib ki, qeydiyyat sistemi yenidən aktivləşdirilməyəcək. 190 manat almaq üçün yenidən qeydiyyat sistemi yaradılmayacaq. Bununla bağlı yaxın günlərdə daha ətraflı məlumat veriləcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.